Aziz mənim mentor və kitab xülasələri klubunun üzvləri, sizləri salamlayıram. Ənənəvi olaraq hər ay xülasələrini təqdim etdiyim kitablar barədə az da olsa sizə informasiya vermək istəyirəm. Artıq biz may ayına daxil olduq və may ayı çərçivəsində mən 4 görüş klubda nəzərdə tutmuşam. Bunlardan 3-ü kitab xülasəsi olacaq və biri isə mənim tərəfindən bir təlim keçiriləcək və istərdim ki, hər kitab barədə, həmçinin təlim barədə qısa da olsa sizə məlumat verim. Mənim ilk seçdiyim kitab bu ay üçün məşhur biznesmen Sam Walton tərəfindən yazılan Made in America. Made in China says in the marshal, yəni Amerika istehsalı olan deməkdir. Sam Waltonu yəqin ki, əksəriyyətiniz ad olaraq tanımasanız da, ama Walmart mağazalar şəbəkəsini ən azı bir dəfə olsa da eşitmisiniz. Walmart dünyada bu günləri həcminə görə satışına görə 1 nömrəli pərakəndə satış nöqtəsi adlanır. Yəni mağazalar, iri mağazalar şirkətidir. Təsəvvür edin, sizə adi bir statistika göstərim. Bu mağazalar şəbəkəsinin il ərzində dövriyyəsi, yəni gəliri hətta 500 milyard dollara yaxınlaşır. 500 milyard dollar. Yəni yarım trilyon dollar. Bu əslində artıq mağazalar şəbəkəsidir. Bu bir biznes imperiyasıdır biz deyə bilərik. Amma çox maraqlıdır. Kitaba nəzər salsaq biz görərik ki, Sam Boltun bu biznes imperiyasının əsasını 1945-ci ildə Amerikada, şəhər də demək istemirəm, bir qəsəbədə, hansı ki, əhalisinin sayı cəmi 7000-dən ibarət idi, 7000 əhalisi olan yerdə təməli qoyulan mağaza bu günləri dünyada 12000-dən çox filial olaraq fəaliyyət göstərir. Kitabı bizim üçün maraqlı ediyən, dostlar, burada Sam Walton'un perakendə satış plus idarəçilik bacarıqlarını bir araya gətirməsidir. Və bunu necə edib, hansı yollarla edib, nə qədər müddət edib, eliyərkən qarşısına hansı maneələr çıxıb, onu artıq mən inşallah klub görüşləri çərçivəsində geniş şəkildə xülasə eləyəcəm. Təxmini 3 saata yaxın. Raj Chet bir məsələni demək istəyirəm ki, bu cür kitabları oxumaq bizə həmçinin də bir biznesmen zehniyyəti aşılayır. Hə, qəbul edirəm ki, bu günləri şərt deyil ki, sən sən Volt olasan və ya da ki, dəyərli Boboyda böyük bir şirkət qurasan. Yox, lakin dövr də zaten fərqlidir. Bu kimi kitablar oxumaq, keçən ay Starbucks şirkətinin rəhbəri Howard Schultz-un Ho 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 kitabını xülasə edəndə bu iştirakçılar çox xoşuna gəldi. Məsələn, o kitabdən klub və mənim öz üzərimə götürdüyüm, yəni faydalardan biri, bax o, Hovershutsun bütün çətinliklərə rəğmən maneələri necə aşma zehniyyətidir. Mən əminəm ki, sən Voltunda onun 10 on qat daha çox nə öyrənəcəksən. İkinci kitabımız yoldaşlar, mən burada bir neçə not götürmüşəm. Julia Enders tərəfindən yazılan The Gnat, yəni adı bağırsaq, var <laughs> da bir kitabdır. Niyə mən bu kitabı seçdim? Çünki Yaşadığımız bu dövrdə artıq xəstəliklər, ümumiyyətlə sağlamlıqla bağlı problemlər günü-gündən artmaqdadır. Və mənə düşündüm ki, bundan əvvəlki klub görüşlərində biz fərqli aylarda salamla bağlı kitablar xülasə etmişik. Ürək barədə, immunitet sistemi barədə, nə bilir, mental ə, sağlamlıq barədə və s. Bağırsağı fərqli elyənsə dostlar, yazar deyir ki, burada bağırsaq elə bir sistemdir, elə bir qarışıq və mürəkkəb sistemdir ki, o birbaşa sənin beyninlə əlaqədadır. Və onun əsas vəzifəsi ə, biz gündə çalışar, çan gezərkən, nə bilim fəaliyyətlərlə məşğul olarkən, müxtəlif qidaları parçalamaq, onların içərisindən bədən üçün lazımi vitaminləri, zülalları bədənə vermək və həmçinin də infeksiya və viruslarla mücadilə aparmaq üçün, vuruşmaq üçün bizim immunitet sistemimizə kömək etmək yollaşdır. Düzdür, burada biraz tibbi terminlər daha çoxdur. Mən bu kitabı bilə bilə seçdiməsin, həm özüm üçün faydalı olacaq bax bu 3 nöqtə ilə bizə bəs edər ki, çünki baxın, demək olar ki, qış ayları girəndən fərqli-fərqli viruslara yolxuruq. Bunun təbii ki, kökündə duran yalnızca virus və infeksiya mənşəli xəstəliklər deyil. Biz nəzərə almalıyıq ki, bizim xəstəliklərə qarşı nə qədər həssas olmağımız aslıdır bizim immunitet sistemimizin nə qədər məhsuldar işləməsinə və immunitet sisteminin də belə deyək ki, məhsullar çalışması üçün birbaşa bağlırsaq sistemimiz bizim doğru şəkildə nizamlanmalıdır. Bu və bunun kimi çoxlu faydalı məlumatlar var kitabda. Mən əminəm ki, bəlkə də bu ay klub üzlərinin ən çox sevdiyi kitab bu olacaq. Nəsə məndə belə bir təsirat var. İnşallah bunu da daha detallı mən klub üzvləri ilə bölüşəcəm. 3-cü kitabımız yoldaşlar, mənim öncələr artıq oxuduğum, hətta müəyyən hissəsini təxminən yarım bundan əvvəl mymentor səhifəsinin ümumi səhifədə paylaşdığım bir kitabdır. That was why. Niya ilə başda Simon Sinek'in yazdığı məşhur idarəçilik, liderlər üçün şirkətlərini fəal şəkildə irəli aparmaq üzrə yazılmış bir kitabdır. Ümumiyyətlə mən kitabda burada düz biznes barədə kitab bu səslənir, amma kitabın ilk hissəsinə baxanda yazar beynin işləmə prinsiplərindən çox danışır. Müştəri davranışlarından çox danışır, müştərilərin qərar verərkən nəyə istinad edəcəkləri barədə çox şey çox məlumat verir verir bizə. Amma start biz why, yəni niyə ilə başla. Mən ümumiyyətlə bu mövzunu çox sevirəm. Təkcə kitabə görə yox. Daima bu mənim istər mymeter səhifəsindən, istər Orxan Əsenov səhifəsindən, təkcə ingilis dilini öyrənən insanlar barədə danışanda həmişə deyirəm ki, baxın, o insanın ingilis dilini öyrənməsin arxasında niyə sualına cavabı var. O insanlar doğrudan da öyrənirlər. Necə deyərlər, ağınına bozuğa baxmadan, sıxıcıdır, nə bilim, çətindir, streslidir, yoruluram, motivasiyadan düşürəm belə cəhətlər o insanlara mane olmur. Çünki onların niyyələri var. Bizim təhsil biz bunu deyəram ki, bu günləri əfsuslar olsun ki, tələbələr bizdə ə, o niyə su sualı ilə silahlanmadığına görə diqqət eləsəz, ə, bütün sahələr üzərində ə, tez nailiyyət əldə etmək çalışırlar. İngilis dilini hikayə öyrənmək istəyirlər, tədrimlərə, bir tədrimə qatılıb həyatlarını dəyişmək istəyirlər və sər-əsər özüyündə bu bəli instinktiv uğur arzulama istəyi var hamıda lakin o niyə vibe power deyirlər bəs onda niyə gücü bax bu belə deyək də kökü sağlam bir hədəflərə bağlanmalıdır və bu kitabda bizə yazar həm şəxsi hədəflərimiz üçün təni də James niyə sualı həmçində gələcəkdə e, kimləriniz şirkətdə işləyəcəksiniz, kimləriniz həkim olacaqsınız, kimləriniz mühəndis olacaqsınız, işlədiyiniz hər bir müəssəsədə e, o iş etgənizin arxasında o niyəni formalaşdırsanız bu sizə çox fayda gətirəcək. Çox qısa dedim, amma kitabda e, bayaq dedim klub üzlərinin bəlkə ən sevdiyi kitab olacaq, amma mənim mən deyərdim ki, ən sevdiyim kitab bax budur e, bu ay üçün, çünki təxmini xatırlayıram 3 il öncə bu kitabı mən ikinci dəfə oxuyanda kitabda öyrəndiyim nəzəri bilikləri təxmini 20-25 faizlə həyatıma tətbiq edib birbaşa da real nəticələr almışam. İnşallah onları da klub üzvləri ilə paylaşacağam. Və nihayet 4-cü görüş mən bir təlim təşkil eləyəcəm. Bu sırf olaraq klub üzvlərinin aprel ayı boyunca məktəbləri xülasə edəndə klubda məndən xahiş etdikləri bir mövzudur. Özün adı İslam, ateizm və elm mövzusundadır. Bu düzdür, biraz çox abstrakt mövzudur. Yəni bu bir xülasəyə bənzəməz. Lakin mənim şəxsi təcrübələrim və müşahidələrim göstərir ki, bu günləri əksər insanlar bax bu 3 mövzuya yaxınlaşanda eyni prizmadan baxırlar. Məsələn, yəqin ki, siz çox eşitmisiniz, ateizm və İslam debatlar, ateizm və din debatı və s. Mən həyatımın bir dövründə İngiltərədə yaşayarkən bu kimi debatlara bir iştirakçı olaraq da qatılmışam və şəxsi gəldiyim bir qənaət var ki, bu kimi debatların əslində heç bir önəmi və faydası yoxdur. Ən azı dinləyicilər üçün. Oylamda ki, bilirsinizmi, yəni din və elm, bunlar fərqli olmasalar da, amma çox da oxşar konseplər deyillər. Niyə belə deyirəm? İnşallah mən klubda bunu geniş izah eləyəcəm və biz hər birinin paradiqmasını başa düşəndə, yəni hər birinin pəncərəsindən baxanda dünyaya, artıq onların niyə belə düşündüyünü anlayırıq. Bəlkə də deyir niyə sualdır? Çünki sizəcə sən din pərdəsindən baxanda ateizmə onu başa düşə bilmərsən. Eləcə də tərsənə, ateizm pəncerasından dinə baxanda Onda başa düşürəm. Mən demirəm ki, hansı düzdür, səhvdir. Bunu biz klub üzvləri ilə müzakirə edəcəyik. Əminəm ki, hər anın bir subyektiv fikri var bu barədə. Yəni obyektiv həqiqətə çatmaq olmur bu məqamda. Lakin məni maraqlandıran və üzərində qalacağım xüsusi bir mövzu varsa ki, bu da olacaq ki, bu 3 konsept barədə danışanda mən bunları araşdırmaq üçün bizə lazım olan metodologiya və alətlərdən danışacağam. Bu şaxsan mənim İngiltərədə təhsil aldığım dövrlərdə İlim nədir? Bax, orada öyrəndiklərimi bu klub üzvləri ilə geniş şəkildə paylaşacağam dostlar. Yenə təkrarlayın bu böyük ehtimalla ki bu ay bizim klubumuzda o dörd görüş arasından bəlkə ən uzun <laughs> çəkəcə görüş olacaq və fərqli-fərqli mən e, baxış bucaqlarını dəyişəcəm oradan və inanıram ki, nəticədə çox faydalı və məhsuldar bir müzakirə aparmış olacaq. Beləliklə yoldaşlar may ayında Premium kitabpolossalər klubunda təqdim edəcəm dörd görüş barədə. Çox kiçik məlumat idi. Kluba katılmaq şərtləri də həmişəki kimi eynidir. Cəmi ayda 25 AZ ödəyərək bax dörd görüşü buüstüns də izləyə bilərsiniz. Hər birinizi premium kitab xülasələri klubunda görmək ümideyim.